İmişildən olan fermerlər bu il pambıq sahələrində yüksək məhsuldarlığa nail olmağı hədəfləyiblər. İndi qarşıda duran əsas vəzifələrdən biri rayon üzrə 28 min ton məhsul toplamaqdır. Amma bunun üçün müəyyən məsələlərə xüsusi diqqət yetirmək lazımdır. Əsasən də becərməni düzgün təşkil etmək lazımdır. İmişli rayonu üzrə 8167 hektar sahədə pambıq əkilib. Fermerlər deyir ki, ötənli sahələrdən hər hektara 29,5 sentrer pambıq toplaya biliblər. Bu ilki təsarrufat ilində isə həmin sahələrdə məhsuldarlığı 40 sentrerə çatdırmağa cəhd göstərəcəklər. Məsələn, 3 hektar sahədə pambıq əkən fermer Orxan Əlilinin hədəfi 20 ton məhsul toplamaqdır. Bu ilə 3 hektar əkmişəm. Qız qabağındadır, pambığın çıxışı özadır. İnşallah mən 50 sentrerdən aşağı pambığı fikirləşmirəm. Yəni onu əkəndə mən 50 sentrerdən aşağı fikirləşib əkmirəm. İnşallah Allahın hökmündən 20 ton götürməliyəm. 3 hektardan 20 ton inşallah Allahın hökmündən. Mütəxəssislər bildirir ki, əkin zamanı əsasən bəyaz altın sortundan istifadə edilib. Ümumilikdə rayon ərazisindəki pambıq sahələrində bitkinin çıxışı normal alınıb. Hal-hazırda 95% demələr ki, çıxış əldə olunmuşdur. Səpilmiş pambıqlarda artıq becərmə işləri bugün demək olar ki, davam etdirilir. Və çalışacaq ki, görülmüş işlər günün tələbləri səviyyəsində keçirilsin, havaların əlverişli keçməsini istifadə edərək becərmə kampaniyasını demək olar ki, nəzərdə tutulmuş müddət ərzində həyata keçirək. Və təbii ki, bu görülən işlərdə demək şumaltı kübrələrdən də istifadə olunur. Hazırda birinci becərməni başlamışıq. Demək olar ki, 7 kultivator texnikasından istifadə edirik. Haradasa 550 hektara qədər birinci becərməni işləmişik. Davamlı olaraq hər gün texnikamız işləyir. Ötən ilə 1130 hektar ərazidə səpən iş aparmışdıq. 29 sentinerlə, hər hektara 29 sentinerlə ili başa vurmuşuq. Hədəfə çatmaq üçün aqrotexniki qaydalara düzgün əməl olunmalıdır. Suvarma və gübrələmə mütəxəssis məsləhətlərinə əsaslanmalıdır. Vacib işlərdən biri o seyrətməlidir. Pambığın sıxlığı, çox sıxlığı olanda məhsuldarlığımız bir o qədər aşağı düşür. Yəni ən azından bir paqon metrə 15 dənə, 13 dənə olduqda daha yaxşı, daha keyfiyyətli məhsuldarlıq əldə etmək olar. Becərmə işləri pambıq yerdən çıxanın hərsi bir 2-3 qulaq da deyiləndə becərmə işləri aparılır. Birinci bıçaq çəkilir, sonra irxit işləri gedir, sonra kübrələr verilir sayəmizə. Nə qədər çox becərmə getsə o qədər yəni məhsuldarlığımız yüksək olur. Qeyd edək ki, ötən il İmişli rayonu üzrə 7923 hektar sahədən 27 min tondan çox məhsul yığılıb. Bu il isə rayon üzrə qarşıya qoyulan hədəf 28 min tonun üzərindədir. Mirələkbər Hüseynov, İmişli.